Müdafiye Nazirliği az önce daha iki məlumat yayıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, məlumatda deyilir. Sentyabrın 9-u saat 23:40 radələrində Ermənistan silahlı qüvvələri Qarakesi rayonu istiqamətindən ordumuzun Laçın rayonu Minkənd yaşayış məntəqə istiqamətində yerləşən mövqələrini atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Bildirilir ki, bölmələrimiz dərhal düşmənə cavab tədbirləri görüb. Əsker və zabit heyət arasında şəhid olan və yaralanan yoxdur. Müdafiə Nazirliyinin digər bir məlumatında isə qeyd edilir ki, sentyabrın 9-u saat 22:50 radələrində Azərbaycan ordusunun bölmələrinin güya Ermənistanın günəşli yaşayış məntəqə istiqamətində yerləşən mövqələrini atəşə tutması barədə qarşı tərəfin yaydığı məlumat tamamilə yalandır. Bunu qəti sürətdə təksib edirik və bir daha bəyan edirik ki, sərhəddə baş verən təxribatlara və gərginliyə görə bütün məsuliyyət tam olaraq Ermənistan hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə Müdafiə Nazirliyinin açıqlamasında qeyd olunur.